Salam, kanal 13-ün efirində mən Lamiyə Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Oktyabrın 29-unda saat 13.18 və 13.20 radələrində cəbhənin Qubadlı istiqamətində Azərbaycan ordusunun mövqelərinə aviazərbələr indirməyə cəhd göstərən Ermənistan Silahlı Birləşmələrinin 2 Su-25 hücum təyyarəsi Azərbaycan hava hücumundan müdafiə bölmələri tərəfindən məhv edilib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bu arada Bərdədə din sakinləri atəşə tutan düşmən qüvvələri döyüş meydanında məhv edilib. Xəbəri Azərbaycan Respublikası Müdafiə Nazirliyi yayıb. Azərbaycana daha bir dəstək Braziliyadan gəlib. Dünyaca tanınmış Braziliyalı futbolçu Ronaldinho Azərbaycana dəstək verib. Bununla bağlı futbolçu özünün Instagram səhifəsində video paylaşaraq "Qarabağ Azərbaycandır" deyib. Bu arada daha bir futbolçu isə ermənipərəst mövqeyi ilə seçilən Fransa Prezidenti Macrona etdiyi İslam əleyhinə çıxışına görə öz etirazını bildirib. Son günlərdə dünyada çoxsaylı müsəlman ölkələrində etirazlara səbəb olan Macronun çıxışına münasibət bildirən Fransalı futbolçu Adil Rami Macronun ölkəni vətəndaş müharibəsinə sürüklədiyini yazıb. Rami ölkə başçısının fikirlərinə münasibət bildirərkən edilən təxribatları görürəm və səndən çox utanıram fikrini yazıb. İsrailin Azərbaycandakı keçmiş səfiri Artur Link bu ölkənin Azərbaycanda mülki əhalinin erməni hücumundan qorunması üçün dəmir qübbə sisteminin istifadə edilməsi təklifini irəli sürüb. Keçmiş diplomat Link özünün Twitter hesabında bunları yazıb. Sderot, Aşkelon və Beer-Şevadan olan İsraillilərə bu hekayə tanışdır. Döyüş meydanındakı itkiləri tarazlaşdırmaq üçün mülki əhaliyə raketlər atılır. Biz dəmir qübbə sistemini Azərbaycanla bölüşməliyik. Bildirək ki, dəmir qübbə İsrail tərəfindən istehsal edilmiş İstənilən hava şəraitində işləməyi bacaran qısa mənzilli hava hücumundan müdafiə sistemidir. Bu sistem istənilən ərazini 4 kilometrdən 70 kilometrə qədər məsafədən atılan qısa məsafəli raketlərdən və artilleriya atəşindən qorumaq imkanına sahibdir. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 1015 yeni yoluxma faktı qeydə alınıb. 483 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 9 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 53.152 nəfər koronavirus infeksiyasına yoluxub, onlardan 42.516 nəfər müalicə edilərək sağalıb. 708 nəfər vəfat edib. Aktiv xəstə sayı 10.636 nəfərdir. Ölkədə son sutka ərzində 11.813, hazırki dövrə tək isə 1.331.287 test aparılıb. Tanınmış xanəndə, xalq artisti, Milli Konservatoriyanın professoru Mənsum İbrahimovun qardaşı, Zülfüqar İbrahimovun oğlu Dağlıq Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olub. Məlumata görə şəhid Ağdamda dəfin edilib. Xalq artisti Mənsum İbrahimov açıqlamasında bildirib ki, qardaşı oğlu Azərbaycanın 4 rayonunun işğaldan azad edilməsində bilavasitə iştirak edib. Stat, xüsusi təyinatlı qüvvələrdə xidmət edirdi. Ötən gün Laçın uğrunda gedən döyüşlərdə şəhid oldu. O ölməyib. Vətən uğrunda şəhid olub. Hazırda Ağdamda dəfn etmə mərasimindəyik. Burada xalq izdihamı yaşanır. Bu xalqın iradəsini heç nə sarsıda bilməz. Gürcüstan Statistika İdarəsi Azərbaycanın Gürcüstan iqtisadiyyatındakı pay faizini açıqlayıb. Statistikaya əsasən, Azərbaycan Gürcüstanın ən çox məhsul ixrac etdiyi ikinci ölkədir. Məlumata əsasən, 2020-ci ilin yanvar-sentyabr ayları ərzində Gürcüstanın ixrac həcmində ilk 10 ticarət tərəfdaşının payı 77% təşkil edib. İxrac həcminə görə ilk 3 tərəfdaş ölkə Çin, Azərbaycan və Rusiya olub. Gürcüstandan Azərbaycana idxal edilən məhsulların həcmi ötən ilin eyni dövrü ilə müqayisədə 9,3% azalıb. Azərbaycan ümumi ixracın 13,6%-ni təşkil edir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.